İmumilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş yeni adlar layihəsi çərçivəsində konsertə başlayırıq. Çıxış edir Üzeyir Hacıbəyladına Azərbaycan Dövlət Simfonik Orkestri. Bədii rəhbər və baş dirijor Azərbaycan Respublikasının əməkdar artisti Fuad İbrahimov. Yan Sibelius, violin və orkestr üçün konsert re minor, opus 47, 3 hissədə. Xahiş olunur, hissələr arası əl çalmayasınız. Solist, Respublika və Beynəlxalq müsabiqələr laureatı, prezident təqaüdçüsü Zərrin Əliyeva.
Sergey Rachmaninov, piano və orkestr üçün 2 nömrəli konsert, Do minor, Opus 18, 3 hissədə. Xahiş olunur, hissələr arası əl çalmayasınız. Solist, Respublika və Beynəlxalq Müsabiqələr Laureatı, Prezident təqavüçüsü Nərminə İsmailova.